Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Kəpəz klubunun sabiq prezidenti Rıza Məmmədov dünyasını dəyişib. Publika az xəbər verir ki, bu barədə gənc təmsilçisinin mətbuat xidmətindən məlumat verilib. Qeyd edək ki, Rıza Məmmədov 1990-cı illərdə əyalət təmsilçisinə rəhbərlik edib. Kəpəz onun dönəmində 1998-də, 1997 və 1999-da 1998 mövsümündə ölkə çempionatının qalibi olub. Gəncə klubu 1998-də, 1997 mövsümündə ölkə kubokunu da qazanıb.